Ölkəsində yumor ustası, aktyor və prodüser kimi məşhurlaşan Vladimir Zelenski 1978-ci ildə Krivoy Rogda Yəhudi ailəsində dünyaya göz açıb. Atası Aleksandr Zelenski professor, anası Rimma Zelenskaya isə mühəndis olub. Atasının işi ilə bağlı uşaq vaxtı 4 il Manqolistanda yaşayıb. Buna görə də orta məktəbin 1-ci sinifini orada bitirib. Sonra Krivoy Rogda ingilis dili təmayüllü gimnaziyada təhsil alıb. O, məktəb illərində incəsənət üzrə öz fəaliyyət dərnəyinin üzvü olub. Həmçinin dərnəyin tamaşalarında fəal iştirakı, yerli ansamblda gitara çalması ilə fərqlənib. Orada şən və hazır cavablar klubu yaradaraq davamlı olaraq iştirak edib. Uşaqlıqda Yunan-Roma güləşi, ağır atletika ilə məşğul olub, basketbol və voleybol oynayıb. Bundan əlavə pianoda ifa etməyi öyrənib, bir müddət rəqs dərsləri alıb. 16 yaşında İsraildə pulsuz təhsil almaq üçün qrant qazansa da, atası orada oxumağı ilə razılaşmayıb. 1995-ci ildə orta təhsilini 2-4 ilə bitirərək Kiyev Dövlət İqtisad Universitetinin Krivoy Rog İqtisadi İnstitutunda hüquq ixtisası üzrə təhsil almağa başlayır. Hüquq təhsili almağına baxmayaraq, heç vaxt öz sahəsi üzrə fəaliyyət göstərmir. Çünki özünü incəsənətdə görür.